gözəl bir insan zəng edir. Mən Afaq xanım, dəyərli Afaq Bəşir qızı. Mən götürə bilmirəm, amma Afaq xanım zəng edirsə mən götürməliyəm. Hacan. Ay qurban olum telefon, mən indi efirdən götürdüm. Bak Afaq hanım, canlı efirdən mən telefonu götürdüm. Həyatımda birinci dəfədir ki, telefon mənim yanımda olur, mən telefon götürürəm. Bak hal-hazırda canlı yayımdayıq, mən sizi salamlayıram. Sizə uzun ömür arz edirəm. Biz də salamlayırıq. Sizi Allah var eləsin. Sizin ümumiyyətlə gülüşünüz, səsiniz, hərəkətiniz, davranışınız, bu bir məktəbdir. Bak bu bir məktəb, səsiniz də gedir artıq efirə. Allah sizi var eləsin. Sizi görəndə mənim üzüm gülür. Nə qədər əhval ruhiyyəm pis olsa da, Afaq xanımı görümü, elə bil ki... Mənim sinif yoldaşım, neyinir, mənim sinif yoldaşım. Sinif yoldaşınız sizi eşidir canlı efirdən Şəfiqə xanımıdır. Eşidirəm, əzizim. Aa, biz şeyfdə oxumuşuz. Sizə salam, sevinirəm. 62 nömrəli məktəbdə biz bir yerdə oxumuşuz.